Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda maşın bazarı ilə üzbəyüz, kondisioner bağları deyilən ərazidə 2 sot yarımda 4 otaqlı paket kupçalı səviyyəli bir həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə bir neçə maşın daxil ola bilir. Tut ağacı da ki, maşallah bar verir. Həyətdə əlavə belə bir setkamız da var yay mövsümü üçün. Əlavə ehtiyat su səni də var. Baxmayaraq ki, 24 saat su gəlir. Evimiz qeyri-adi bir görünüşə malikdir. Daxil olaraq evimizə hörmətli izləyicilərimiz. Doğrudan da evə söz ola bilməz. Bura bizim dəhlizimiz. Bütün ayaqaltı istiboldur. Mətbəximiz burada yerləşir. Qəşəng. Qonaq otağımız. İşıqlandırma sistemi doğrudan da həqiqətən çox gözəl çıxıb. Şir adama çox zəhmli baxır. Bura ümumi sanitar qovşaq. Patolog asma tavanda ayaqaltı stoldur. Yataq otağımız. Bura digər yataq otağımız. Bura isə uşaq otağımız. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi Maşın Bazarı Ticarət Mərkəzi ilə üzbəyüz 2 sot yarımda 4 otaqlı paket kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir. Bütün evin ayaqaltısı hamısı istipoldur. Son qiymət, hörmətli izləyicilərimiz, evə baxdıqdan sonra.